Deməli, Qarabağ Komitəsi çox yüksək səviyyədə mitinqi hazırlıq işlərinə start verib, aparır. Biz artıq fövqəladə iş rejimində işləyirik, hər axşam toplanırıq Qarabağ Azadlıq Təşkilatında Qarabağ Komitəsi olaraq və gündən günə də sıralarımız genişlənir. Ölkənin ictimai-siyasi xadimləri, vətəndaşları, ziyalıları, duyarlı insanları, media nümayəndələri iştirak edirlər. Ayın 29-una qədər biz bu fövqəladə iş rejimində işləyəcəyik, çalışacağıq və əgər mitingə icazə verilsə, o zaman mən əminəm ki, çox yaxşı bir miting alınacaq. Başqa nasıl siyasi partiyaların sizə qoşulmaq variantı var? Mən indi də bu mitingə qədər bu məsələlərin müzakirə olunmasının tərəfdarı deyiləm. Çox ictimai siyasi qüvvələr var, xadimlər var, amma bir şey demək istəyirəm. Yəni, 29-u bizim olmazsa olmaz tarix deyil. Yəni, heç kim də belə qəbul eləməsin ki, ayda birdən 29-u baş tutmasa nə olacaq? 29-u hökumət bizə icazə verməsə, biz alternativ variantlar üzərində indi də fikirləşirik, müəyyən təkliflər var. Yəni, biz bu məsələni prosesə çevirmək istəyirik. Qarabağın azadlığı məsələsi ölkənin gündəminə çıxmalıdır və bir proses olmalıdır. Ona görə 29-u bizim üçün son hədəf deyil. 29-u icazə olmayacaq, bu proses davam edəcək. Salon toplantılarına gedəcək, piketlərə gedəcək, flash moblar olacaq, deyək ki, mətbuat konfransları olacaq. Yəni, bu ardıcıl, dayanmadan gedən bir prosesdir. Ona görə heç kim də özünü 29-una kökləməsin. 29 olmasa həyat dağılacaq. Yox, 29 olmayacaq, başqa bir zaman olacaq. Yəni, biz bu məsələdə ardıcıl və yorulmadan iqtidarın üzərinə yerimək istəyirik. Məsələ budur. Səvat Partiyası Qarabağ Komitəsinin tərkibində və belə deyək, parti səhvində hələ də sizin toplantılara qatılıb. Eyni zamanda da Cəmil Əsərində səhv etmirəmsə, Qarabağ Komitəsinin və bu miting hərəkatını ayrı-ayrı siyasi xadimlərə bağlamaq istəmirəm və o fikirə də qatılmıram. Kimin vaxtı var, kimin imkanı var, bəzi partiya sədrlərinin sırf vaxtı imkanı olmadığına görə iştirak edə bilmirlər. Kimin vaxtı var, iştirak edir. Yoxsa deyir, mən oradayam, mən sizin qərarlarla razıyam. Yəni, biz söhbət, yenə deyirəm, prosesdən gedir. Biz prosesin yaradılmasında maraqlıyıq. Kim gələcək, kim gəlməyəcək, Allah işlərə.